Aray Karatunyan'ı İravan'da dövdüler. Anik Gasparyan'la Qarabağ separatçılarının terrorçu lideri Aray Karatunyan arasında görüş gergin keçib. Bu məlumatı 168 Cəm qəzeti yayıb. Məlumata görə görüş zamanı Karatunyan Gasparyan'a təzyiq etməyə cəhd edib. Buna imkan verməyən Gasparyan Karatunyan'a şillə vurub və görüş bununla da başa çatıb. Qeyd edək ki, Karatunyan Nikol Paşinyanla baş qərargah arasında yaranmış gərginliyin nizamlanmasında vasitəçilik edəcəyini bildirmiş və ötən gün Anik Gasparyanla görüş keçirmişdi. Görüşdə Gasparyanı istifaya çağırması barədə yayılan məlumatları isə o gecə saatlarında təksib etmişdi.